Vəleykum assalam, rəhmətullah, bərəkatuhu. Qardaş deyir ki, bilmirəm bu barədə elm əhli danışıb ya yox. Ona görə sizə sual verirəm. Bütün sosial şəbəkələrdə Arakanda qətliyan barədə danışılır. Cihad barədə danışılır. Cihad nə zaman olmalıdır? Cihad nə zaman olmalıdır kimi ey Məhəmməd sallallahu əleyhi və səlləm ümməti və buna bənzər bir çox cihada çağırış kimi sözlər işlədilir. Bu barədə nə deyə bilərsiniz? Arakanla bağlı. Cəzakallah xeyran. Əxıcan, ümumiyyətlə bizim üçün, yəni bir müsəlman üçün, tohvid əhli üçün, bizim üçün dünyanın hər hansısa bir tərəfində müsəlmanların başına gələn qətliam bizim üçün üzücüdür, sarsıcıdır, sıxıntılıdır. Bəli, biz də bunu duyuruq, hiss eləyir, başa düşürük. Orada ölənlər, orada qətlə yetirilənlər, körpələr, uşaqlar, böyüklər, yaşlılar, orada şikəst olan, yəni vəhşilikcəsinə, vandalizm deyim, nə deyim bilmirəm. Yəni bu bütpərəstlərin elədikləri bu insandan kənar elədikləri bu feillər, əməllər, bütün dünya aləm buna susur. Amma biz əlbəttə ki, dörd bir tərəfdə müsəlmanların başına gələn bu əzab, əziyyətdən biz əziyyət çəkirik, sıxıntı çəkirik və kömək edə biləcəyimiz əlimiz bir şeyə çatmır. Yəni istər Arakanda olsun, istər Suriyada olsun, istər Əfqanıstanda, istər digər müsəlman dövlətlərində. Və biz də buna sıxıntı keçiririk, əziyyət çəkirik. Biz də qəlbimiz sızlayır və biz də o körpə uşaqları görəndə, hətta öz uşaqlarımız olmasa da belə, biz onları özümüzkilər kimi bilirik. Çünki Allah Rasulü buyurub ki, müsəlmanlar bir cəsəd kimidir. Ondan bir üzv ağrıyarsa bütün bədən üzvü sızlayar, ağrıyar. Və mən inanmıram ki, əqidəsi, mənhəci, fikri, etiqadı, yolu, izi, məzhəbi düzgün olan bir müsəlman bu cür məsələlərdə səhlənkarlıq eləsin. Ən azından namazlarında onlar üçün dua eləməsin. Yəni mən belə bir müsəlman tanımıram. Müsəlman bu cür məsələlərdə səhlənkar olmalı deyil. Yəni biz Allah Subhanahu taala dua eləməliyik. Allahdan onlara tezliklə fərəc istəməliyik. Yəni fərq yoxdur. Yəni dünən Suriya idi, sıra gün Əfqanıstan idi, ondan əvvəl Çeçenistan idi, sonra digər müsəlman dövlət, sonra gəldi ondan əvvəl Fələstin, sonra Liviya və yaxud və s. bu gün Arakan. Və sabah hansı növbəti müsəlman dövləti onu Allah bilir. Hətta bundan 20 il öncə, 25 il öncə bizim Qarabağ. Yəni bütün bunlar hamısı qardaşım, müsəlmanların başına gələn bu əzab əziyyətlərdir. Biz buna laqeyd yanaşmalı deyilik, sələnşal yanaşmalı deyilik. Bəli, hamımız dua eləməliyik. Hamımız bu vəziyyətdən Allah Subhanahu taala üçün dua eləməliyik. Mescid imamları qunut tutmalıdırlar. İnsanlar da buna laqeyd yanaşmalı deyil. Yəni o dualarda belə deyim, qəlblə, xuşu ilə dua eləməlidirlər. Amma unutmaq lazım deyil ki, yəni bu cür məsələlərdə emosional olub öz ağlımızı şəriətə qatmalı deyilik. Və görürsən ki, hansısa kimlərsə, ola bilər elm əhlindən olsun, ola bilər mücərrə dəvətçilərdən olsun, yəni ey müsəlmanlar cihada gəlin, cihat və s. bu cür çıxışlar eləməli deyil. Yəni bu cihat hökmü emosiya ilə bağlılığı yoxdur. Cihat hökmü şəri hökmdür. Və cihat da İslamın vacib əməllərindən biridir. Cihat İslamın vacib əməllərindən biridir. Və digər vacib əməllərin özünün, misal üçün dəstəmaz, misal üçün namaz, oruc, həcc, zəkat. Bunlar belə baxanda insanın özü ilə bağlı olan məsəldir, əməllərdir. Və bunların hər birinin deməli düzgün olması üçün şərtlər var. Hədislər var o şərtləri təsdiqləyən. Hər bir məsələdə qaydalar var, şərtlər var, səbəblər var. Yəni bu cür məsələlərdə, əməllərdə şərtlər, qaydalar, səbəblər varsa, əlbəttə ki, cihad da min babil əvvəla daha qabaqdır onun şərtləri, qaydaları olsun. Çünki burada insan qətlindən söhbət gedir. Burada insanların canından, ruhun çıxmasından söhbət gedir. Burada kütləvi şəkildə insanların qırğından söhbət gedir. Və bu emosiyalara, şəxsi fikirlərə, düşüncələrə bağlanan məsələlər deyildir, qardaşım. Əlbəttə ki, bu barədə dünyanın bugünkü gündə sələf cəmaatın, sələf toplumunun aparıcı alimləri var. Yəni dünyanın hər bir tərəfində.
Yəni biz gözümüzü təkcə deməyək ki, alimlər bir dənə Saudiyyədədir. Xeyr, xızan, alimlər Yəməndə də var, alimlər Liviyada da var, alimlər Livanda da var, alimlər, yəni haqq alimlər, haqq üzərində olan alimlər Suriyədə də var, Fələstində də var, digər müsəlman dövlətlərində də var. Yəni bu məsələlər, yəni həm alimlər, həm də həmən dövlət rəhbərlərinin, yəni birgə rəyindən töyriyən fətva olmalıdır. Yəni burada mücərrəd hər hansısa bir dövlət rəhbəri, orada cihaddır, söz cihad elan oldu. Yəni qıraq dövlətin başqa bir dövlətə cihad elan eləməsi heç bir şəriətdə gəlməyib. Heç bir fiqh kitablarda yoxdur, heç bir şəri kitablarda yoxdur. Və hətta ki, mücərrəd hər hansısa bir dəvətçi alim, indi ola bilər ixvan olsun, ola bilər hizb olsun, fərq yoxdur, dursun desin ki, orada cihaddır, beləli, yaxşı tutam ki, cihaddır. Hə, o dedi cihaddır və insanlar dedi, hə, orada cihaddır. Yaxşı, bu cihada gedən hardan getməlidir, ora necə getməlidir? Orada əmir kimdir, orada rəhbər kimdir, kimin tabiçində döyüşəcəklər, onlar orada silah verən kimdir, təlim keçən kimdir, onların taktikası necə olacaq, necə hücum olacaq və s. Bütün bunlar hamısı, qardaşım, cihadla bağlı olan məsələlərdir. Və günümüzdə olan arxan və qeyri-müsəlman dövlətində baş verən bığırğanlar buradakı olan məsələləri emosional yaraşmaq lazım deyil. Yəni, burada emosiyanı bağlamaq lazımdır. Bizim emosiyamız ola bilər ki, biz bu emosiyamız o ilə kifayətlənə bilər ki, biz gecə namazında duraq və emosional olaraq təklikdə bizi heç kim görmədiyi halda Allah subhanahu taalaya gecə namazında əlimizi qaldıraq, ağlayaq, yalvaraq. Bax, bizim emosiyamız olmalıdır, sızlayaq. Yəni, qoy qəlbimizdən Allah subhanahu taala duysun, görsün, bilsin, Allah subhanahu taala bilsin. Bilsin ki, bizim duyğularımız nədir. Yəni, biz onu elə göstərək, emosiyamızı elə göstərək. Bəli, onda bizim, biz duamızda sadiq olduğumuzu Allah subhanahu taala biləcək. Amma yox, arxanda qırğın gedir, hansısa bir emosional biri dursun onun bunun yanında, Allah akbar, alimlər yatıb hara baxırlar bunlar, o sağ dövlət hara baxır, filan dövlət hara baxır. Çox maraqlı ki, yəni bir işi olan kimi, dərhal həmən fikirli insanlar dərhal Saudiyanın hakimini, kralını, alimlərini pisləyir. Başqa vaxtı təkvir eləyəndə elə onları təkvir eləyirlər. Yəni, qardaşım, belə olmaz. Yəni, bu sənin mənim emosiyamdan həll olunan məsələ deyil, qardaş. Bəli, mən yenə deyirəm və təkrar deyirəm, biz sıravi müsəlmanların emosiyası Rəbbimizlə olmalıdır. Biz Rəbbimizlə təklikdə, tənhalıqda, gecənin qaranlığı zülmətində hamı yatan vaxtı, biz Rəbbimizlə rabitə qurub başlı-başına qalan vaxtı, bəli, emosional olaraq, yalvaraq, yaxaraq, sızlayaq, dua eləyək, niyaz eləyək, göz yaşı dökək, uzun qiyam eləyək, rükuda dua eləyək, qiyamda rükuda eləyək, qiyamda dua eləyək. Rukunu uzadaq, səcdədə doyunca dua eləyək və qəlbimizin içindən keçəndə öz Rəbbimizə dilimizlə, əməlimizlə göstərir. Bizim emosiyamız bu olmalıdır. Amma durub emosional olaraq cihada çağırmaq, orada cihaddır, ey müsəlmanlar, boşlayamayın, cihaddır, cihaddır, yaxşı cihaddır, harada qeydiyyətdən keçəcəklər, kim aparacaq, necə gedəcəklər, kim qoyur, necə qoyar, silah necə olacaq, bu necə olacaq, o dövlət var, dövlətin nə bilim özünün daxili qoşunları olaraq və s. Yəni, bu qardaşın bir-iki nəfərin dediyi fətvalarla deyil, bu dövlət səviyyəsində olan məsələdir. Bunu, bəli, müsəlman dövlətlərinin rəhbəri, dövlət başçıları yığışıb öz aranda həll eləyə bilərlər. Əgər onlar cihada qərar versələr, tam ki, yığışır Azərbaycan, Türkiyə, Saudiyyə, 5-10 dənə müsəlman dövlətlər, yəni müsəlman liqası yığışıb, bəli, orada alimlərdən fətva alıb cihada elan eləyə bilərlər. Bəli, onda artıq bizim dövlət də bizə deyəcək ki, məsələn, filan yerdə cihaddır, könüllü getmək istəyənsə varsa gəlsin. Bəli, burada artıq kim gedəcək, inşallah şəhri cihad olacaq. Çünki bu artıq dövlət səviyyəsində olan şeydir. Və inşallah ki, bir gündə bu əməllər gələcək, yəni az qalıb. Çünki baxmayın, bütün müsəlman dövlətlərində baş verən bir qırğınlarda görürsən ki, kafir qoşunları gəlirlər, göz sürməlandırlar və s. Amma bu, niyə görə bu sülh məramlı qoşunlar müsəlmanların özlərindən olmasın? Niyə görə qoy müsəlman liqasının özün belə qoşunu olmasın? Niyə görə bu kafirlər, o bütpərəslər, o arxanda zəif, aciz, qoca, zəif, körpə uşaqları qılınca vəhşicəsinə boyunların kəsəndə, üzlərin kəsəndə, dizlərin kəsəndə, nə bilim, başlarının kəsəndə, alın nahiyyəsini kəsəndə niyə görə bunlar susurlar? Bu, indi də desinlər.
Amma bu əlbəttə ki, bu dövlət səviyyəsində olan şeydir. Yəni, yenə deyirəm, bu sənin, mənim emosional fikirlərimdən irəli gələn hökm deyil. Bunu bəli, 5-10 dənə müsəlman dövlətdə, 5-10 dənə də ehtiyac yoxdur. 1-2-3 dənə də müsəlman dövləti birləşə bilər və bu məsələdə alimlərə yönəldi fətva ala bilərlər. Bəli, o zaman o dövlətlər birləşib cihad elan eləsələr, o zaman bəli, biz də artıq dövlət rəhbəri bizə müraciət eləyəndə könüllər getmək istəyən varsa hazırlarsın, bəli, onun artıq şəri cihad olacaq. Yəni, biz ancaq bunu eləyə bilərik. Və inşallah o günləri də gözləyirik. Çünki, baxın, görün, 25 ildən yuxarıdır bizim, elə biz Qarabağ məsələmiz həll olunmur. Qarabağda ermənilər bizimkilərə heç də Arakandan, heç də Suriyadan, heç də digər yerlərdən az əməllər eləməyiblər. 1915-ci ildən Adranik Paşadan bu yana, Adranikdən bu yana o qətlanlar bizim müsəlmanların başına törədə gəliblər. Və sonuncu Xocalı qətlamı, demək olar Azərbaycanın işğal olunan hər bir rayonu ayrıca bir yəni qətlamdır. Təkcə Xocalı qətlam demək düzgün deyil. Hər bir işğal olunmuş rayon özü bir ayrıca bir qətlamdır. Yəni buna görürsən, bugünə qədər BMT-nin 4 dənə qətnaməsi sur, digər dövlətlər, digər dövlətlər, hamısı öz, necə möhtərəm prezident dediyi kimi də bu xristiyan-müsəlman məsələsidir. Burada heç də o zalim-məzlum məsələsi deyil. O xristiyanlar heç vaxtı biz müsəlmanların xeyrinə qərar verəsi deyillər. Biz onlardan gözləməyək. Ona görə qardaşım, biz Allaha dua eləyək. Qoy Allah subhanahu taala 3-4 dənə müsəlman dövlətini birləşdirsin və bu cür kafirlərə, bütpərəstlərə, zalimlara qarşı məzlumların tərəfində dayansınlar, onlara yardım eləsinlər. Bizim yəni gücümüz buna çata bilər. Qardaşım, biz ancaq dua eləyək. Biz Allahdan istiğfar eləyək, bağışlanma diləyək. Yəni, bu gün də Arafa günüdür. Həclərimiz yəqin ki, bugün birazdan artıq gün batana qədər layiqincə dua, doyunca dua eləyəcəklər. Qoy oradakı bizim həclərimiz, zəvvallarımız dua eləsinlər. Və biz də kimlərsə bizim aramızda bugün Arafa orucunu tutublarsa, qoy oruc açanda layiqincə dua eləsinlər. Yəni, bizim dua gücümüz, qardaşım, bu duadan başqa bir şey çatmır. Amma emosional olaraq öz ağlımızdan, düşüncəmizdən, emosiyamızdan bizim cihada çağırmamız, yaxı bu şəri məsələdir, bu emosional məsələ deyil. Ona görə bu cür çağırışlar demək yanlışdır, xatadır. Və mən hər bir müsəlmanı, hər bir tovhid əhlini, sələf ehtiqadında olan, sələf mənhəcində olan hər bir müsəlmanı, nəinki Arakan, bütün müsəlman diyarlarına baş verən bu qırğınlarda o məzlumlara Allahın yardım eləməsi üçün, o zülmü onların üzərinə götürməsi üçün hər birimiz dua eləməliyik və hər bir müsəlman da o duaları unutmasın. Çünki onların acıları bizim acımızdır. Biz onların acıları deyib sərhəngçalıq eləməyək. Biz hamımız bir qövmü, bir müsəlmanıq. Biz hamımızın bir ilahımız, bir Rəbbimiz var, bir kitabımız var, bir rəsulumuz var. Biz hamımız eyni ehtiqadın insanlarıyıq. Ona görə Allaha dua eləyək, unutmayaq duanı, onların acılarını öz acılarımız kimi. Bilək, qəbul eləyək, hiss eləyək.